Baxaq, özün qiymət ver. Zəifdir bu. Vay vay. Ha? Mən belə deyiləm. Bu nəsə, bu cavan vaxtlarındır. Cavan da yox da belə uşaq vaxtları. Uşaq vaxtı. Burada neçə olar qol? Burada olsa 40 olar ya olmaz. Səndə 50? 53 yarım. Gecə gündüz ölçürsən qolu bu? Yox. Bir aydan bir ölçürəm də. Çəkim qalxıb düşdüyüzə baxın. Neçə kilosan? Çəkim 107 kilo. Betona bir dənə yumruq vursan, parçalayarsan. Allah rəhmət eləsin. Bir dəfə Canan Ələkbərovla sinifdəyik, kafedra müdürüdür. Qayıtdı ki, bu sütuna bir dənə vursan dağlar. Allah şahiddir. Nə tər vurdumsa bütün emosiya qarşı divar töküldü yerə. Gəldi bizim kafedra müdürümüzü. İncə sən də məsəndə bitirmişsən. Demə elə. Valla eləmişəm mən onu. 2011-ci ildə. Səni institutdan qovardılar. Qovmadılar. Nə burada mən institutun fəxri ifadçısı idim. Həm yarışlara gedirdim idmanla, həm musiqi ilə, həm institutlar yarışından qalib olmuşam dəfələrlə. Bir səhv edib, əziz tələbələr, elə şey olmaz. Baxaq digərinə. Yanğın söndürən. Yaraşar. Dırmaşa bilərsən yuxarı. Bəli. Onlar cəld olur, nərdivanı götürürlər. İstəsən bir gün gələn səfər verişdə... Yox, bizim studiyamızı dağıtmağın lazım deyil. Yox, verişdə bir gün qonaq gəlməmişdən qabaq, mən video çəkiliş eləyərəm, kanata qalxmağımı göstərirəm. 18 metr kanata ayaqsız qalxıram, əllə ancaq. Sonra? Yox, heç yaraşmadı. Yaraşır, çox gözəl, yanınızda... Çünki başım yekə badan, bədənim balaca. Başın orada yekə idi. Fikir verir. Olma, qıza görə dedin, yəni... Yox, məni dilədişə salma. Aysa, ona görə, aysa. Məsələ... Səni mənim kimi tanıyan yoxdur. Bəli. Bax, bu nədir? Bu əla bacarıram aşbazlığı. Aşbaz. Nə doğdun içində pişən orada? Orada balı oxşuyur bir tərəf. Gözün zəifliyib deyəsən idmanla. Hə. Ağır, az qaldır. Bəli. O ziyandır. Bir saçı tökür. Saçım şükür Allah'a görür. Yəni, hələ də. Sonra baxaq. Bu heç yaraşmadı. Heç yaraşmadı, bəli. Müxbir. Sonra? Pis deyil. Niyə yaraşmasın ki? O da bir sənə peşədir. Təbii. 100 qoyunu qabağı atsın. Aparıram. Axşam neçəsini gətirərsən, düzünü deyil. Yarısını gətirəm. Yarısını. Quşa qurdan həm... Yem eləyərəm. Qurt danışın olmaz, sən də elə çatırsan qurt. Mən yangın söndürməyəm. Deyə qurt, o qurt. Sən qurdu demir, o birisi qurdu deyir canavarı. Hansını bəyəndin? Yangın söndürməyəm. Bunu bəyəndin? Bəli. O da böyük bir xidmətdir də. Buradan da elə yangın söndürən işçilərinə də salamlar. Əyləş!